Lətifə sinəsinə döydü. Bu gerçek bir hitti de. Yani tam böyle %100 bir hitti. Rekord diktə etdi. Yüklənmə səviyyəsi de çok yüksəkdir. O kime neyi sübut etməyə çalışdı? Xarici kanallarda gedir falan filan. Neyin ki Azərbaycanda, hətta Ərəbistanda da sevildi. Soy öz sanki bu sözleriyle kimisə iğnələməyə çalışır. Çok güzel sözleri var, çok mənalı sözleri var. İnanılmaz güzeldi Güləyə buradan çok. Güneyli Sərdar kızı artık Türkiye küçük. Ama mənə çok güzel yenə mahnılar göndərəcək oradan. Lətifə at çəkməsə də bizə bu atılan atmacaların ünvanı bəlli oldu. Mahnını da oradan başa düşmədim. Sözlerine dikkat etmem lazım. Elbette ki sözlerini anlıyor. Orada anlaşılmayan hiçbir şey yoktu. Ötən həftələrin birində Elnarənin həftənin hit mahnısı rubrikasında Lətifənin mahnısını başa düşmədim deyib uzaqlaşdırması müğənnini cin atına mindirdi. Mətni anlamadım, mesajı anlamadım. Mahnı mənə çatmadı. Qərəzsiz qulaq assan, sadəcə qulaq asmaq istəsən. Sözləri çox gözəldir, musiqisi də çox gözəldir. Biri dedi hitdi, digəri isə qəbul etmədi. Hitdi mi səncə bu mahnı yoxsa? Məncə deyil. Hitlərin hitidir. Lətifə Elnara qarşı durmasının sonu necə olacaq deyə bilmərik. Amma son vaxtlar Lətifənin başı olaylardan açılmır. Astrakhan'a konserta getmişdik və konsertdən 2 saat öncə deməli biz texniki alətlərimizi oteldə unutduq. Həmən biz otelə qayıtmalıydıq və biz məcbur olduq orada taksiyə minmək. Görürük ki, taksi çox uzun gedir, həddən artıq çox uzun bir məsafə gedir. Yanında da menecerim Sima deyir ki, bu deyəsən bizi səhv yerə aparır, bu bizi deyəsən başqa yerə aparır. Görürüm ki, artıq Simanda həyəcana vermək istəmirəm, amma özüm də çox həyəcanlanırım, inanılmaz dərəcədə qorxmuşam. Bu bizi hara aparır, kimə aparır, niyə aparır? Çıxışımıza da çox az bir zaman qalıb, saatı da baxırıq ki, çünki hələ makyaj yoxdur, geyim yoxdur, yəni gedib bunları da hazırlamaq lazımdır. Taksi tamamen başqa bir yolla bizi aparmış və yolu səhv salıb. Çox böyük bir qorxu içində biz getdik, amma çox şükür Allah'a sonluğu yaxşı bir. Başına gələnləri geridə buraxan müğənni Bakıya bol uğurlarla qayıdıb. Mənə dəvət gəldi Astrakhan'dan. Dedilər ki, siz festivalə çıxış eləməyə dəvət edirik və hədəf mahnınızı çox sevirik. Orada konser zamanı, çıxışım zamanı ki mənə ödül de verdiler. Həmin o Premier Kaspi festivali keçirilir orada. Rusiyanı çox sevimli və sevilən hal-hazırda çox popülarlıq kazanan Cornelia Mango ödülləndirildi. Orada mən də ödülə layiq görüldüm və Azərbaycanın təmsilimi de xüsusi bir qurur hissi keçirdirdim. Azərbaycan diasporası sağ olsun, çox güzel bizi qarşıladılar. Xüsusi təşəkkürüm var Elvin Hüseynova, çünki Amor Gənclər Təşkilatı tərəfindən mən ödülləndirildim. Mükafat alıb, Həştarxanda sevgiyle karşılanan Lətifə Soyöz Rusiya telekanallarında qonaqda olub. Hətta məni orada Rusiya telekanallarının birinə dəvət elədilər. Çox da belə reytingli bir proqramı da səhər proqramına dəvət elədilər. Orada da çox gözəl çıxışımız oldu. Bu da uğurları ilə gündəmdə olan Lətifə Soyöz.